Məlum olduğu kimi 2020-ci ilin noyabr ayında, daha dəqiq olsaq oktyabr ayında Azərbaycan dövləti artıq Avropa Məhkəməsinə beynəlxalq dövlətlər arası şikayətlə müraciət etmişdir və o müraciət dövlətlər arası şikayətin əsasını təşkil etmişdir. Artıq 2021-ci ilin yanvarın ortalarında Azərbaycan dövləti böyük bir dövlətlər arası şikayəti təqdim etmişdir. Həmin şikayətdə əlbəttə ki müharibə cinayətlərini təşkil edən əməllər təfərrüatlı olaraq əks etdirilmişdir. İndi bu müharibə cinayətləri əsasən Cenevrə konvensiyası ilə və Haqa konvensiya və nizamnaməsi ilə nizamlanır. Lakin və Avropa Məhkəməsi dəfələrlə bildirmişdir ki, beynəlxalq humanitar hüquq Avropa İnsan Hüquqları konvensiyası ilə hardasa kəsişsə də, amma məhkəmənin səlahiyyətlərindən kənardır. Lakin biz görürük ki, hətta bəzi son qərarlarında Avropa Məhkəməsi beynəlxalq humanitar hüququna istinad edir. Hətta o demək istərdim ki, birbaşa beynəlxalq humanitar hüquqa istinad etməsə də Avropa Məhkəməsi, əslində bu cinayətləri təşkil edən əməllərə qiymət verir. İşğal altında olan olmuş ərazilərdə qanunsuz məskunlaşma, mülki obyektlərin və mülki əhalinin nişana alınması və məhv edilməsi, hərbçilərimiz və mülki şəxslərimiz meyitləri üzərində təhqir edici əməllərin törədilməsi. Digər bu məsələlər hamısı bizim şikayətimizdə əks etdirilmişdir və Avropa Məhkəməsinə təqdim edilmişdir.